Dövlət Sosial Müdafiə Fondunun dövlət büdcəsində gələn il üçün gəlir xərcləri bərabər olaraq 5 milyard 146 milyon 30 160 manat məbləğində müəyyən edilib. Milli Məclisin bugün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il üçün büdcəsi haqqında qanun layihəsində əksini tapıb. Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin balanslaşdırılması məqsədilə dövlət büdcəsinin öhdəliklərinin maliyyələşdirilməsi üçün ayrılan vəsait 1 milyard 631 tam 10.5 milyon manat təşkil edəcək ki, bu da cari ilin proqnozu ilə müqayisədə 442 tam 10.6 milyon manat və ya 37 tam 10.2% çoxdur. Qanun layihəsi müzakirələrdən sonra 3-cü oxunuşda səs verməyə çıxarılaraq qəbul edildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, Dövlət Sosial Müdafiəsi Fondunun büdcəsi hesablanarkən əsasən şəhid və qazi ailələrinin sosial müdafiəsi nəzərə alınıb. Nazir bildirib ki, cari il ərzində artıq 1400 fərdi ev və 300-dən artıq avtomobil şəhid və qazi ailələrinə təqdim olunub. Ən önəmli kontingentimiz, ən önəmli insanlarımız olan şəhid ailələrimiz, müharibə ailələrimizə dəstək tədbirləri xüsusi olaraq əhatə olunmuşdu. Mən vurğulamaq istəyirəm ki, şəhid ailələrinin, müharibə ailələrinin, müharibə iştirakçılarının sosial müdafiəsi həm aktiv, həm də pasiv sosial müdafiə tədbirləri daim cənab prezidentin birbaşa diqqətindədir, onun nəzarətindədir və bu istiqamətdə silsilə addımlar atılır. Ötən il bilirsiniz ki, böyük sosial islahatlar paketi həyata keçirildi. O paket çərçivəsində müavinətlər, təqaüdlər orta hesabla 2 dəfə artırıldı bu kateqoriyadan olan insanlar üçün. Bu ildə müxtəlif, deməli, cənab prezidentin təşəbbüsü ilə təqdim edilmiş islahatlar paketində bu insanların dəstəyinin daha da artırılması nəzərə tutulubdur. Həmçinin Sahil Babayev qeyd edib ki, 250 milyon manatlıq vəsaitə də qənaət edilib. O bildirib ki, saxta pensiya işləri ləğv edilib, optimallaşdırılıb. Bu vəsait əhalinin sosial təminatına, sosial müdafiəsinə yönləndirilib. Sual qoyulmuşdu, qənaət edilən vəsaitlə bağlı cari il ərzində 250 milyon manatlıq vəsait qənaət edilmişdi. Burada bir sıra faktorlar vardı. Həm yığımların artması, həm deməli, pensiya sistemində olan əsasız və saxta pensiya işlərinin ləğv edilməsi və optimallaşdırılması. Bunların nəticəsində əldə olunan 250 milyon manat vəsaitin necə istifadəsi məsələsi qoyulmuşdu. Bu vəsait də yenə də əhalimizin sosial təminatı, sosial müdafiəsinə yönləndirildi və bu il 190 manatlıq bir yaşayış minimum səviyyəsində olan ödənişin böyük bir hissəsi, 200 milyon manatdan yuxarı hissəsi məhz bu qənaətlər hesabına ödənildi. Həmçinin əhaliyə pandemiya ilə əlaqədar birdəfəlik ödəmə 2020-ci ildə yaşayış minimumu həcmində verildi. Əgər sərt karantin rejimi 2021-ci ildə də tətbiq edilərsə, bu məsələyə verilən ödəmənin yenə də yaşayış minimumu həcmində olmasına hökumətdə baxılacaq. Həmçinin ödəmələrin verilməsi yenə də elektron qaydada həyata keçiriləcək.